Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, bugünkü videoda Azərbaycan Beynəlxalq Bankı ilə necə əlaqə saxlamaq olarsa, o barədə danışacağıq. Bunu siz bir neçə üsulla edə bilərsiniz. Mobil tətbiqin özündən, yəni əgər siz chat vasitəsilə müraciət eləmək istəyirsinizsə və yaxud onlara zəng edə bilərsiniz. Chat vasitəsilə müraciət eləmək istəyirsinizsə, mobil tətbiqə daxil olandan sonra ekranın sağ küncündə aşağıda chat düyməsi var, onu seçirsiniz və onu seçəndən sonra artıq aşağıda mesaj bölümü var, onu seçə bilərsiniz və birbaşa mesajınızı yaza bilərsiniz. Əslində, mesajlar bölümündə sizin öncəki yazışmalar qeyd olunur. Mesajı yazmaq üçün isə siz Ask Question və yaxud deməli sual soruşunu düyməsini seçirsiniz və burada artıq sualınızı verə bilərsiniz. İlk öncə sizi chatbot qarşılayır və həmin chatbota siz müraciət edə bilərsiniz və bir neçə əməliyyatlar icra edə bilərsiniz. Yox, əgər siz canlı insana zəng eləmək istəyirsinizsə, yeri gəlmişkən chatbotdan sonra siz operatordan da danışa bilərsiniz bu chatda. Çünki ilk öncə sizi chatbot qarşılayır, daha sonra isə operatora qoşmaq mümkündür. Yox, əgər dərhal zəng eləmək istəyirsinizsə, o zaman keçid ala bilərsiniz aşağıdakı olan bölümə və dəstək bölümündə bizə zəng edin düyməsini seçə bilərsiniz və bizə zəng edin düyməsini seçəndən sonra 937-yə zəng edirsiniz. Bu, onların qısa nömrəsidir. Ümid edirəm ki, məlumat üçün faydalı oldu. Mən şəxsən zəngdən istifadə eləməm, çox vaxt məsi yazıram. Odur ki, əgər siz də əlaqə saxlamaq istəyirsiniz və yaxud sualınız yaranırsa, məsləhət görərdim ki, chat vasitəsilə müraciət edirsiniz, çünki zənnimcə daha tez cavablandırılır. Amma əmin deyiləm. Odur ki, bu qədər. Özünüzə yaxşı baxın və kanalımıza abunə olmağını unutmayın. Növbəti videolarda görüşməyə ümid edirəm.